Herkese selam. Bu videoda sizinle Natural Detlerin dərs izahına baxacağıq birlikdə. Dərsin izahına keçmədən öncə 9-cu sinif buraxılış imtahanına hazırlaşanlar üçün ödənişsiz online dərslərimiz mövcuddur. Sizi bu dərslərə tanış etmək istəyirdim. Burada yazılan nömrə ilə əlaqə saxlasaz, qrup haqqında, dərslərin keçilməsi haqqında məlumat verəcəm və sizi qrupa əlavə edəcəm. Yəni, bura 8-ci və 9-cu siniflər qoşula bilərlər. İndi isə keçək natural ədədlər dərsimizə. Natural ədədlər dərsinə keçmədən, natural ədədlərə ümumiyyətlə başlamadan əvvəl biz rəqəmlər haqqında danışaq. Rəqəm və ədədin fərqi haqqında danışaq. Nədir rəqəmlər? Belə deyək, rəqəm... Ədədlərin hər biri rəqəmlərdən yaranır. Rəqəmlər sonlu saydadır. Yəni, bizim işarələsək rəqəmlər. Deməli, 0, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. 10 dənə rəqəmimiz var. Yəni, 10 ədəd rəqəmimiz var. Ki, bu rəqəmlərin kombinasiyasından, bu ədədlərin birləşməsindən ədədlər əmələ gəlir. Yəni, bunu belə başa düşmək olar. Necə ki, biz Azərbaycan dilində, əgər deyiriksə, sözlər hərflərdən əmələ gəlir, hərflərdən yaranır. Burada da ədədlər rəqəmlərdən yaranır. Rəqəmlər sonlu saydadır, ancaq ədədlər sonsuz saydadır. İndi keçək natural ədədlərə. Natural ədədlər nədir? Sayma zamanı istifadə etdiyimiz ədədlərə natural ədədlər deyilir. Yəni, məsələn, biz hər hansı bir insanları saydıqda, insanlar toplusunu saydıqda, məsələn, bir otaqda neçə nəfərin olduğunu saydıqda, burada biz 1,5, mənfi 5, sonra mənfi 7 falan belə ədədlər işlətmirik. Yəni, biz deyirik, başlayırıq neçədən? 1, 2, 3. Ona görə də natural ədədlər böyük N hərfi ilə işarə olunur və natural ədədlər çoxluğuna 1, 2, 3 və sonsuza qədər davam edən ədədlər daxildir. Natural ədədlər sonsuz çoxluqdur, sonsuzdur. Bəzi, belə deyək, yazılım alınanlar deyirəm, 0 natural ədəd deyil. Ədəd deyil. Ən kiçik natural ədədimiz 1-dir. Ən kiçik natural ədəd 1-dir, yəni 1-dən başlayır. Belə, yəni sonsuz çoxluqdur. Ən kiçik natural ədədimiz 1-dir, 0 natural ədəd deyil. Sonra mənfi ədəd olmur natural ədədlər. Sonra, bundan sonra keçək ədədin onluq say sistemində yazılışı. Ədədin mərtəbələrini biz, yəni, məsələn, hər hansısa bir ədəd verilsə bizə 5000, hətta ondan əvvəl biraz simvollaşdıraq. A, B, C, D. Burada A, daha cüzdür. D-dən başlayaq. D təklik mərtəbəsidir. Sonra C onluq mərtəbəsidir. B yüzlük mərtəbəsidir. A isə minlik mərtəbəsidir. Bu ədədin üzərində, yəni bu hər hansı bir ədəddir ki, bunlar da hər ayrı-ayrılıqda rəqəmlərdir. Əgər siz, məsələn, A, B, C, D hərflərin üzərində düz xət görsəniz, bu, yəni hər hansısa bir 4 rəqəmli və yaxud da 3 hərf olarsa 3 rəqəmli ədəddir. Bunu biz bu ədədi onluq say sistemində yazılışını göstərsək, A minliklər yerində durduğuna görə 1000 vur A. Üstə gəlsin. B yüzlüklərdə, yüzlüklər mərtəbəsində durduğuna görə yazacaq. Yüzlük mərtəbəsində. 100 vur B. C onluq mərtəbəsində 10 vur C və D təklik olduğu üçün sadəcə D yazmış olacaq. Yəni, bunu hər hansı iki rəqəmli ədədə də tətbiq eləmək olar. A onluqdur. 10 A üstə gəlsin B kimi yaza bilərik. Sonra bir də, deməli, onluq kəsirlərdə onluq say sistemində yazılışı var. Məsələn, A, B, tam yüzdə, C, D
desək, burada A onluqdur, B təklik, yəni 10A, üstə gəl B və C 10'da 1'dir, yəni 0 tam 10'da 1 vurulsun C, üstə gəlsin D isə 1/100'dir, 0 tam 1/100 vurulsun D kimi yaza bilərik. Daha sonra... Bir də, məsələn, bizdən testlər qarşımıza çox çıxır. Ədəddə neçə yüzlük var, neçə minlik var, neçə 10 minlik var. Məsələn, hər hansısa bir ədəd yazaq. Burada, əgər bizdən soruşsa ki, bu ədəddə, verilən bu ədəddə neçə minlik var? Bu zaman düşünürük, minin arxasında 3 sıfır olduğuna görə, yəni mində 3 sıfır olduğuna görə buradan 3 ədədi silirik. Və 75. Həqiqətən bunu necə təsəvvür etmək olar? Axı, bu necə doğrudur? Məsələn, burada 75, bunu biz minliyə ayırsaq, yaza bilərik 75.000, 75.000, üstə gəlinsin 442. Baxın, burada görünür ki, 75 ədəd minlik var. Yəni, 75 vurulsun 1000. Sonra... İndi isə keçək. Məsələn, bir də bizdən aralıqdakı ədədlərin tapılması soruşur. Yəni, testlərdə qarşımıza çox çıxacaq. Məsələn, bizdən soruşur ki, hansı aralıqda ədədlər verilib. İndi göstərəcəm onun üçün bir nümunə. Məsələn, 6 və 37. Bunu düsturlar şəklində göstərmək istəmirəm. Birbaşa misallar üzərində göstərəcəm. Bizdən soruşur ki, bu aralıqda neçə ədəd var? Neçə natural ədəd var? Və yaxud da tam ədəddə soruşa bilər. Tam ədədləri keçdikdə daha yaxşı anlayacaqsınız. Məsələn, soruşur ki, burada neçə natural ədəd var? Baxın, burada hər iki tərəfdən qapalı mötəriz olduğuna görə yazıram 37, çıxılsın 6 və üstə gəlsin 1. Bu ifadə ilə biz tapa bilərik. Amma olsaydı 6 və 37, ancaq 37 daxil deyil. Daxil deyil. Bilirsiniz ki, bu qapalı mötərizə olmağı o deməkdir ki, həm 6 bu aralığa daxildir, həm də 37 daxildir. Amma açıq mötərizə olmağı o deməkdir ki, 6 daxildir, ancaq 37 daxil deyil. Bu zaman bu aralıqda olan natural ədədlərin sayını tapmaq üçün yazırıq 37 çıxılsın 6. Və yaxud da belə olar 6 və 37, bu zaman 37 çıx 6 çıx 1. Yəni, hər ikisi daxil olmadıqda bir vahid çıxırıq, biri daxil olduqda bu, yəni buna belə də ola bilər. 6 və 37 daxil olsun, ancaq 6 daha o set daxil olsun, ancaq 6 daxil olmasın. Buna da eyni hesablama üsulundan istifadə edirik, belə də hətta ayrı. Sonra, məsələn, bizdən soruşaq ki, bu aralıqda, məsələn, bizə deyər ki, 4 və 24 aralığında 4-də bölünən ədədlərin sayını tapın. Bu zaman 24-dən çıxırıq 4-ü, bölürük 4-ə, üstə gəlirik 1-i. Yəni, məsələn, 4 deyirsə, 4-də bölürük, üstünə 1 gəlirik. Sonra, 5 deyirsə, məsələn, 5-ə bölürük, ancaq bir az da belə, bununla başqa bir nümunə də göstərim. Məsələn, desə ki, 30 və 70, belə desə. Bu ədədlər arasında 4-də bölünən ədədləri tapın desə, bu zaman baxıram ki, 30 da bölünmür, 70 də bölünmür. Bu, belə deyim, aralığı biraz darlaşdırıram. Yəni, 30-dan sonra 4-də bölünən ədəd neçə olur? 32. 70-dən əvvəl 4-də bölünən ədəd neçə olur? 68. Artıq bu aralığa yuxarıdakı qaydanı tətbiq edəcəm. Ancaq bu olar ki, məsələn, 4-24-də olsun. Bu deməkdir ki, 4 və 24 daxil deyil. Bu zaman birinci, baxın, burada göstərdiyim kimi çıxacam. 24 çıx 4 böl 4 çıx 1 olacaq. Biri daxil olsa, sadəcə ədədlərdən biri daxil olsa, çıx 1 və yaxud da üstə gəl 1 yazılmayacaq. Bunu da dediyimizə görə indi keçək cüt və tək ədədlərə. Nədir cüt və tək ədədlər? Yəqin ki, hər birinizə aydındır cüt və tək ədədlərin nə olduğu. Deməli, cüt və tək ədədlər. Deməli, deyirik ki,
İkiyə qalıqsız bölünən ədədlərə cüt ədədlər deyilir və yaxud da bunu başqa cür də tərif demək olar ki, sonu cüt rəqəmlərlə bitən ədədlərə cüt ədədlər deyilir. Daha yaxşısı, daha belə deyim, uyğun olan ikiyə qalıqsız bölünən ədədlərə cüt ədədlər deyilir. Nədir? Baxın, məsələn, biz əgər 33 yazırıqsa, 33 cüt ədəd deyil, çünki ikiyə böldükdə bir qalıq qalır. Amma 34 bəli, cüt ədəddir. Daha sonra 70 cüt ədəddir. Yəni, bunları belə adlandırmaq olar. Cüt ədədlər 2, 4, 6, 8 və bu cür davam edir və sonsuz saydadır. Ən kiçiyi 2-dir, sonsuz saydadır. Cüt ədədlərin ümumi düsturunu C ilə işarə edib 2 elində yazmaq olar. Bunu daha sonra ədədlərin ardıcıllıqlarının adlandırılmasında göstərəcəm. Yəni, burada 2 elindən və yaxud da elindən də istifadə etmək olar. Tək ədədlər nədir? Bəs bunlar cüt ədədlər oldu. Dəqiqə. Rəngi dəyişək. Sonra tək ədədlər. Tək ədədlər olur ki, ikiyə qalıqlı bölünən ədədlərə tək ədədlər deyilir. Yəni, məsələn, bayaq göstərdiyimiz kimi, məsələn, 73 artıq burada ikiyə böldükdə bir qalıq qalır və yaxud da ki, sonu tək rəqəmlərlə bitən ədədlərə tək ədədlər deyilir. Amma, yəni, ikiyə qalıqsız bölünən qalıqlı bölünən ədədlərə tək ədədlər deyilir ifadəsi daha yaxşıdır. Tək ədədlərin ən kiçiyi 1-dir. 1, 3, 5, 7 və sonsuz saydadır. Tək ədədlərin ümumi düsturunu deyə bərabərdir 2N. Yəni, bu 2N artıq cüt ədəddirsə, üstə gəl bir, çıx bir bizə tək ədədlərin formulunu verəcək. Amma belə deyil. Yəni, buradan da görünür ki, tək və cüt ədədlər, ardıcıl tək və cüt ədədlər, yəni ardıcıl ədədlər ümumiyyətlə bir-birlərindən bir vahid fərqlənir. Amma ardıcıl cüt ədədlər, ardıcıl tək ədədlər dedikdə hər biri bir-birindən iki vahid fərqlənir. İndi bunları da göstərəcəm. Belə deyək. Məsələn, elə yeri gəlmişəm göstərək. Ardıcıl ədədlər dedikdə, yəni məsələn, bizə deyir ki, ardıcıl natural ədədlərin cəmi, 3 ardıcıl natural ədədin cəmi məsələn 60-dır deyək. Yəni, bu ifadə, bu məsələ qurulur. Burada artıq bizim bilməli olduğumuz odur ki, ardıcıl natural ədədlər bir-birlərindən neçə vahid fərqlənir. Sonra fikirləşir ki, bir vahid fərqlənir. Bəs bunun biz ifadəsini necə qoyaq? Deyək ki, məsələn, 3 ardıcıl natural ədədin cəmi məsələn 60 olsun, 70 olsun. Yəni, bu tam məsələyə görə ədədlər dəyişə bilər. Məsələn, biz ardıcıl ədədləri formullarla deyək, məsələn, ifadələrlə yazdıq da, məsələn, birincini n qəbul edirik ki, hər hansı bir ədəddir. Məsələn, n, yəni, cəminə görə dəyişəcək də, artıq, məsələn, cəmi 60-dırsa, cəmi 100-dürsə, burada n dəyişəcək, belə deyək. Verilən ədədə görə n-in qiyməti dəyişəcək. Məsələn, biz ancaq ümumi formu quraraq hər birini yaza bilərik. N qəbul edirik ki, n hər hansısa bir ədəddir. Və bu n-dən sonra gələn ədəd nə olacaq? Yəni, ardıcıl ədəddən danışıqsa, 3 ardıcıl ədəddən. N-dən sonra gələn ədəd n-lə bir vahid fərqlənəcək. Yəni, n üstə gəl 1. Daha sonra gələn n üstə gəl 1-dən bir vahid fərqlənəcək. Yəni, n üstə gəl 2. Bunu da üstə gəl 1 yazıq. Növbəti artıq n üstə gəl 2-dən bir vahid fərqlənəcək. Yəni, bunu 3 ədəd deyirsə, 3 dənə, 4 ədəd deyirsə, n üstə gəl 3 kimi, 4 dənə ədəd kimi kodlaşdırıb, daha sonra bunların cəmini tapıb, verilən ədədə bərabər edə bilərik. Bu ardıcıl ədədlər. Bəs yaxşı, ardıcıl bizə cüt ədədlər desə, cüt ədədlər. Biz düşünürük ki, ardıcıl cüt ədədlərdə, dediyimiz kimi, ardıcıl tək ədədlərdə bir-birlərindən iki vahid fərqlənir. Həqiqətən də, məsələn, ardıcıl cüt ədəd deyək. Məsələn, 2-dir, 4-dür, 6-dır. Baxın, 2-2 artı. Və yaxud da ardıcıl tək ədəd deyək, 5-dir, 7-dir, 9-dur. Bunlar da gördüyünüz kimi 2-2 artı. Onda deməli, biz əvvəlki cüt ədədləri keçsək, dedik ki, cüt ədədlərin ümumi formula 2N-dir. Yəni, 2N-də işarə olunur. Amma gəlin belə bir asanlaşdırma edək. Buradan biz
eni en yazıq və bunu cüt ədəd qəbul edək. Artıq növbəti cüt ədəd bundan nə qədər fərqlənəcək? 2 vaid en üstə gəl 2. Bəs növbəti, yəni bura üstə gəl 2 olacaq. Sonra növbəti cüt ədəd artıq 3-cü cüt ədədimiz üstə gəl 2, yəni en üstə gəl 4 və belə-belə. Yəni verilən rəqəmlərinə görə, sayına görə, ədədlərin sayına görə bu ardıcılığı davam etdirmək olar. Sonra biz məsələn bizə desək ki, ardıcıl 3 ardıcıl cüt ədədin cəmi bu qayda ilə ardıcıl tək ədədləri göstərdikdə onlarda yəni məsələn ardıcıl yazaq tək ədədlər biz eyni ardıcıl tək ədəd qəbul etsək, yəni bir tək ədəd qəbul etsək, daha sonra bilirik ki, en üstə gəl 2 də növbəti tək ədəd olacaq və en üstə gəl 4 də növbəti tək ədəd olacaq. Ona görə, yəni en üstə gəl 4 ifadəsini görsəniz, ilk düşünməyin ki, bu mütləq cüt ədəd olacaq. Yəni en əgər burada en tək ədəddirsə, bu ifadə də tək ədəd olacaq. Əgər en cütdürsə, bəli bu ifadə cüt ədəd olacaq. Daha sonra ədədin bölənləri və bölünənləri. En natural ədədinin bölündüyü hər bir natural ədəd enin bölənini deyilir. Yəni, məsələn, 36 deyək, bölünsün 3. Artıq burada bu olur bölünən, bu olur bölünən, bölən və qismət olur. Məsələn, yazaq 20 ədədinin bölənləri. 20 ədədin bölənləri dedikdə olur 1, 2, 4, 5, 10 və 20-nin özü. Buradan göründüyü kimi bütün ədədlər vahidə və özünə bölünür. Və aralıqda başqa digər bölündüyü ədədlər də ola bilər. Buradan biz bunu da deyə bilərik. Bu bölənlərini dedikdən sonra indi 20 ədədin ədədinin bölünənlərini yazaq. 20 ədədinin bölünənləri, yəni ədədin bölünənləri nədir? Həmin natural ədədə qalıqsız bölünən hər bir natural ədədə bu ədədin bölünəni deyilir. Məsələn, 20-nin bölünəni 20, 40, 60, 80 və bu ardıcılıqla davam edir. Bölənlər sonlu saydadır. Və ədədimizin özündən kiçikdir. Bölünənlər isə sonsuzdur və ədəddən böyükdür. Yəni, bunu belə yazmaq olar. 20-ni mərkəzdə yazsaq, bundan əvvəl, yəni 20-nin özü, tək 20-dən də yox, bütün ədədlərin özü həm böləndir, həm də öz-özünün bölünənidir. Həm öz-özünün bölənidir, həm də öz-özünün bölünənidir. Bundan əvvəl yazarıq 10, 5, 4, 2, 1. Və daha sonra 40, 60 və 80 kimi bu ardıcılıqla yaza bilərik. İndi keçək bölünmə əlamətlərinə. Bölünmə əlamətləri nədir? Yəni biz, məsələn, belə hansısa bir ədədin digər ədədə bölündüyünü daha tez tapmaq yoludur. Yəni bilirik ki, bu ədəd artıq verilibsə, bu ədəd verilən ədədə bölünür, yoxsa yox. Bunun üçün bölünmə əlamətləri dedikdə, İlk növbədə 2-yə bölünmə əlamətini deyirik. Sonu cüt rəqəmlərlə və yaxud da sıfırla və ya da bunu belə deyirik. Ümumiyyətlə, bütün cüt rəqəmlər 2-yə bölünür. 2-yə bölünmə əlaməti dedik ki, sonu cüt ədəd və sıfırla bitən sıfır rəqəmlə bitən ədədlərə ilə bitən. Bu 2-yə bölünmə əlamətidir. Məsələn, 72, sonra 1024, bunların hər biri 2-yə bölünür. İkinci olaraq, 3-yə bölünmə əlamətidir. 3-yə bölünmə əlamətini çoxumuz bilirik. Rəqəmlərinin cəmi. Verilən ədədin rəqəmlərinin cəmi. Rəqəm cəmi yazıram. Rəqəmlərinin cəmi 3-yə bölünən ədədlər ümumilikdə özü 3-yə bölünür. Məsələn, buna misal olaraq göstərək. 323, həqiqətən yoxlayaq. 3, üstə gəl 2, üstə gəl 3, yəni rəqəmlərini topladıq. Və buradan, 3,
323 yox, yox. Deməli 4 324. Rəqəmləri toplayaq. 3 2 5 üstə 4 9. Deməli 9 3-ə bölünürsə 9 3-ə bölünürsə deməli bu ədədin 324-ün özü də 3-ə bölünür. Sonra 3-cü 4-ə bölünmə əlamətidir. Son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə bölünürsə bu ədəd deməli 4-ə bölünür. Son 2 rəqəm. Son 2 rəqəm 0-0 və yaxud da 4-ə bölünən ədəd olmalıdır. Məsələn, 300. Baxın, son 2 rəqəmi 0-dır. Deməli, bu ədəd 4-ə bölünür. Daha sonra 364. Baxın, son 2 rəqəmin əmələ gətirdiyi 64 ədədi 4-ə bölünür. Ona görə 364 ədədi də 4-ə bölünür. Yaxud da bunu biraz da böyütmək olar. Məsələn, birində yazaq. Baxın, son 2 rəqəm 8, 0, 8, 4-ə bölünürüz. Deməli, bu ədədin özü də 4-ə bölünür. Sonra 4-cü olaraq 5-ə bölünmə əlamətindən danışaq. Son rəqəmi 5, 0 və yaxud da 5 və ya 0 olan bütün ədədlər 5-ə qalıqsız bölünür. Buna məsələn 25, 600, sonra 720 kimi rəqəmlər, ədədləri misal göstərmək olar. Sonra 6-ya bölünmə əlamətinə keçdikdə, yəni buradan deyirik 2-yə və 3-ə bölünən eyni anda 2-yə və 3-ə, yəni ədəd həm 2-yə həm də 3-ə bölünürsə, bu ədədlər 6-ya qalıqsız bölünür. Məsələn, yuxarıda yazdığımız 324 ədədinin 3-ə bölündüyünü bilirik. Həm də sonu cüt rəqəmlə bitdiyinə görə 2-yə də bölünür. Deməli, 324 ədədi 6-ya da qalıqsız bölünür. Həqiqətən də yoxlayaq, olacaq 54. Sonra 8-ə bölünmə əlamətini deyək. Son 3 rəqəmin əgər 0-0-0-dırsa və yaxud da son 3 rəqəmin əmələ gətirdiyi ədəd 8-ə bölünürsə, belə deyək də, son 3 rəqəmin əmələ gətirdiyi ədəd 8-ə bölünürsə, bu ədədimiz də 8-ə qalıqsız bölünür. Məsələn, yazaq 72.000. Baxın, son 3 rəqəmi 0-dır. Və yaxud da 72.016. Baxın, son 3 rəqəmin əmələ gətirdiyi ədəd 16-dır və 16 da 8-ə qalıqsız bölünür. Daha sonra 8-i deyirik, 9-a qalıqsız bölünmə əlaməti. 9-a qalıqsız bölünmə əlaməti 3-ə bölünmə əlaməti kimidir. Rəqəmlərinin cəmi, ədədin rəqəmləri cəmi 9-a bölünürsə, bu ədəd də 9-a qalıqsız bölünür. 9-a bölünməlidir. Sonra 10-a bölünmə əlamətini bilirik. Sonra 0-la bitən bütün ədədlər 0-la bitən, 0-la bitən. Sonra 0-la bitən bütün ədədlər 10-a qalıqsız bölünür. Və bu siyahını biraz da böyütmək olar, ancaq sizə hələ ki çox vacib olanlar, lazım olanlar bunlar olacaq. İndi isə qalıqlı bölmə əməlindən danışaq. Yəni, bəzi ədədlər var ki, məsələn, tam bölünmür. Tutalım deyək ki, 372. Artıq 372 ona tam bölünmür. Məsələn, ona bölündükdə 37 düşür, qalıq isə 2 qalır. Bu əmələ qalıqlı bölmə əməli deyilir. Qalıqlı bölmənin əməlini ümumi formul kimi göstərsək, A bölünsün B, yəni bölünən, bölən, natamam, qismət və eridə qalıq kimi göstərə bilərik. Burada bəzən bizim qarşımıza çıxır, məsələn, deyil ki, bölünən neçədir, daha doğrusu bölən, məsələn, 5-dir, bölünən, natamam qismət 4, məsələn, desin ki, bölən 5, 5, natamam qismət 7, qalıq isə, məsələn, 3-dür.
Bu zaman bölünəni tapın. Yəni biz onda formulu belə yaza bilərik, tənliyimizi belə yaza bilərik. A bölünsün 5, A hər hansı ədəddir, bölünəndir. Bölünəndir bizə tapmalı olduğumuz bölünəndir, yəni A'dır. Bölünsün 5 bərabərdir 7, qalıq isə 3-dür. Yəni bunu sadəcə qızsızda mötərizdə yazmalı, Q hərfi yazmadan elcə mötərizdə yazmalı. Bəs buradan A'nı nə cür tapırıq? Bu cür tip tənliklərdə 5-i vururuq 7-yə. Və üzərinə də 3-ü gəlirik. Bu zaman biz A-nı tapmış oluruq. Bu belə. Daha sonra biz bölünmə əlamətlərindən istifadə edirik. Hansı ədədi, məsələn, 5-ə böldükdə, 3-ə böldükdə, 4-ə böldükdə qalıq necə qalır, onu tapa bilərik. Burada ən əsas diqqət etməli olduğumuz odur ki, yəni bizim qarşımıza misallarda çıxacaq, məsələn, testlərdə çıxacaq bir məsələ odur ki, qalıq hər zaman böləndən kiçik olmalıdır. Məsələn, bizə desə ki, bir ədədi dördə böldükdə alına biləcək qalıqların cəmini tapın. Hansı qalıqlar alına bilər? 0, 1, 2, 3. Artıq 4 yaza bilmərik, 5 yaza bilmərik. Bəs 0 nədir? Bəli, məsələn, 4-ü 4-ə böldükdə 1 düşür, qalıq da 0 olur. Bu, hər zaman yazılmır, amma tam bölünmələrdə qalıq 0 olur. Çünki bizə ola bilər soruşar ki, 4-ə böldükdə alına biləcək qalıqların hasilini tapın. O zaman birbaşa bilirik ki, cavabımız olacaq 0. Bundan sonra bölünmə əlamətlərini də dedik. İndi keçək. Aha. Sadə və mürəkkəb ədədlərə. Nədir sadə və mürəkkəb ədədlər? Natural ədədlər ümumiyyətcə. Yəni, biz mənfi ədədlərin sadəliyindən və mürəkkəbliyindən danışa bilmərik. Biz natural ədədlərin sadə və mürəkkəbliyindən danışarıq yalnız. Deyirik ki, yalnız vahidə, yəni birə və özünə bölünən ədədlərə natural ədədlər deyilir. Sadə natural ədədlər deyilir. Yaxud da sadə ədədlər deyilir. Yəni, məsələn, bunu. Aha, deyirik ki, yalnız vahidə və özünə. Məsələn, olsun 19. 19-un bölənlərini nə göstərərik? 19-un bölənləri 1 və 19-dur. Deməli, 19 sadə ədəddir. Sonra, başqa deyək, 7. 7 sadəcə özünə bölünür. Ona görə 7 də sadə ədəddir. 1-ə və 7-yə. Yəni, bütün ədədlər 1-ə bölünür. Və bir də özünə bölünür bütün ədədlər. Bütün ədədlər vahidə və özünə bölünür. Sadə ədədlər odur ki, artıq özündən və vahiddən başqa böləni olmasın. Bu oldu sadə ədədlər. Mürəkkəb ədədlər nədir? Mürəkkəb ədədlərimizdə göstərək. Məsələn, çox adam deyir, sadə olmayan ədədlər mürəkkəb ədədlər deyilir. Xeyr, belə deməyək. Deyir ki, vahiddən və özündən başqa hər hansısa bir dənə belə olsa böləni olan ədədlərə mürəkkəb ədədlər deyilir. Məsələn, 20. 20-nin bölənləri nədir? 1, 2, 4, 5, 10 və yaxud da 20. Bu, 20 və 20. Bu böyük oldu. Məsələn, deyək ki, 10. 10 da deməyə, heç 25 deyək. 25. Hansı ədədlərdir? 1, 5 və 25. Baxın, vahiddən və özündən başqa bir dənə 5 böləni var. Ona görə də bu olur mürəkkəb ədədlər. Daha sonra bunları da dedik. Bir də deyək, bir nə sadədir, nə də mürəkkəb ədədir. Yəni, biri biz mürəkkəb və ya da sadə ədədlər kateqoriyasına ayıra bilmirik. Onu qəbul Həm nə sadə olur, nə də mürəkkəb olur. Bir də deyək, sadə ədədlər, yəni ilk növbədə ağlınıza 3 gələ bilər ki, hə, 3-dür. Xeyr, ən kiçik sadə ədədimiz 2-dir. Yəni 2, baxın, bölünənlər nədir? 1 və 2 olduğuna görə, yəni cüt ədəd olmağına baxmayaraq, 2 sadə ədəddir. Və bir də biz belə bir şey deyə bilərik, 2-dən başqa bütün cüt ədədlər hər biri mürəkkəbdir. Yəni, 2-dən başqa.
Bütün cüz ədədlər mürəkkəb ədədlərdir. Amma yəni tək ədədlərdən də mürəkkəb olanlar var. 25 elə özü buna bir nümunədir, göstərə bilərik. Sonra mürəkkəb ədədin sadə vuruqlara vuruqlar hansı şəklində göstərilməsinə sadə vuruqlara ayırma deyilir. Sadə vuruqlara ayırmanı indi göstərək. Məsələn, bizə verilir hər hansısa bir 70 ədədi. 70. Bizdən bu ədədi sadə vuruqlarına ayırmağımızı tələb olunur və yaxud da istənilir. Biz sadə vuruqları ayırdıqda necə edirdik? Bununla çoxunuz tanışdınız. Düz bir xətt çəkirdik. Və ilk sadə ədəddən başlayırıq. İlk sadə ədədimizdən ən birinci 2. 2-yə bölünür. Bəli, yazırıq burdan. 2-yə bölündükdə alınan cavabı 35. Daha sonra, baxırıq ilk sadə, yenə ilk sadə ədədi tətbiq edirik. 2, 2-yə bölünür, xeyr. 2-dən sonra gələn sadə ədədimiz nədir? 3, 3-ə bölünmür. 3-dən sonra gələn sadə ədəd 5, bəli, 5-ə bölünür, 7. Daha sonra 2-ni, 3-ü, 5-i yoxladıq, bölünmür, sonra 7. Bir, artıq bu sizdə bir müddətdən sonra, yəni, vərdiş halına alacaq, siz artıq hədəfə fikirləşməyəcəksiniz, 2, 2, 3, 5. Ancaq, yəni, bunu, bu ifadəni, deməli, əməli yerinə yetirəndə sadə vuruqlarını ayırdıqda, İlk sadə ədədlərdən başlamalıyıq. Onda biz 70-i yaza bilərik. 2 vur 5 vur 7. Bu belə yaza bildik. İndi bir dənəsində yazaq. Məsələn, 120. 120-ni sadə vuruqlarına ayıraq. İlk 2-dən başlayacaq. 60. 60 yenə 2-yə bölünür. 30. 30 yenə 2-yə bölünür. 15. 15 2-yə bölünür. 3-yə bölünür. 5. 5 3-yə bölünür. 2-yə bölünür. 5-yə bölünür. 1. Artıq biz 1 aldıqda əməlimiz yerinə yetir, yəni prosesimiz bitir. Onu da 120-ni də göstərə bilərəm. 120, 2 vur 2, vur 2, vur 3, vur 5. Yəni, burada neçə 2 var? 3 dənə. 2 üstü 3, vur 3, vur 5 kimi yaza bilərik. Və buradan istifadə edərək, yəni baxın buradan, biz 120-nin bir sadə vuruqlarını sayını. Soruşsa bizdən sadə vuruqlarını say. Yazıram, bir də buradan yekunda yazım. 120 bərabərdir. 2 üstü 3, vurulsun 3, vurulsun 5. Bunların üstləri də 1-dir. Bunu bilirik. Və bizdən məsələlərdə, misallarda, testlərdə bir neçə buradan suallar düşəcək. Yəni, sadə vuruqlarının sayını soruşur ki, 120-nin neçə sadə vuruq var. Biz də deyirik ki, 2-dən 3 dənədirsə, 3-dən 1 dənədirsə, 5 dənə 1 dənədirsə, biz üstləri toplamaqla 5 sadə vuruq. Sonra müxtəlif sadə vuruqlarının sayını soruşsa, bizdən artıq baxırıq ki, baxın, burada müxtəlif sadə 2-dir, müxtəlif sadə vuruğu 1, 1 dənə 2-dir, 3-dür və 5-dir. Neçə müxtəlif sadə vuruğu var? 3 müxtəlif sadə vuruq. Baxın, müxtəlif deyirsə, deməli, bizdən sadə vuruq soruşduğunda 2-ni 3 dənədir, 3-ünü də götürdük. Amma müxtəlif deyəndə 2-dən 1 dənə götürürük, 3-dən 1 dənə, 5-dən 1 dənə, yəni müxtəlif olanları götürürük. Sonra sadə bölənlərinin sayı da, sadə bölənlərinin sayı dedikdə, yenə də 2, 3, 5-i götürürük. Sadə bölənlərinin sayı. Sadə bölənlərinin sayı ilə müxtəlif sadə vuruqlarının sayı eynidir. Sayı. Sonra, indi keçək qarşılıqlı sadə ədədlərə. Yəni, ümumiyyətlə, sizdən burada sadə vuruqların, müxtəlif sadə vuruq, sadə bölənlərin sayı soruşduqda, siz ilk növbədə verilən ədədi sadə vuruqlarına ayırmalısınız ki, orada daha sonra axtardığınızı görə biləsiniz. Qarşılıqlı sadə ədədlər nədir? Heç bir ortaq bölən olmayan, yəni ortaq bölənləri yoxdursa bu ədədlərin, bunlara qarşılıqlı sadə ədədlər deyilir. Nə deməkdir? Məsələn, 7 və məsələn 10. Baxın, biri düşünməyin ki, müxtəlif qarşılıqlı sadə ədədlər deyəndə hər ikisi sadə ədəd olmalıdır. Hər ikisi müxtəlif mürəkkəb ədəd olub, qarşılıqlı sadə olan ədədlər də var. 7 və 10, məsələn, biri sadədir, biri mürəkkəbdir. Bu ədədlər qarşılıqlı sadə ədədlərdir. Çünki 7-nin bölənləri nədir? 1 və 7-dir. 10-un bölənləri 1 2 5 və 10-dur. Baxın, ortaq yoxdur. Heç birində eyni bölən yoxdur. Ona görə bunlara deyilik qarşılıqlı
sadə ədədlər. Sonra, məsələn, 12 və 25. Hər ikisi mürəkkəb ədəddir, ancaq bunlar da qarşılıqlı sadədir. Çünki 1, 2, heç biri yazmağın mənası yoxdur. 2, 3, 4, 6, 12, 25-də isə 5 və 25-in özüdür. Baxın, ortaq olan yoxdursa, deməli, bunlar da qarşılıqlı sadə ədədlərdir. Sonra, bəs hər dəfə belə vuruqlarına ayırmadan necə tapmaq olar? Bəzi ədədlər var ki, deyir ki, ardıcıl gələn iki natural ədəd qarşılıqlı sadə ədədlərdir. Yəni, məsələn, 30 və 31 qarşılıqlı sadədir. Sonra, ardıcıl gələn iki tək ədəd qarşılıqlı sadədir. Məsələn, 33 və 35 qarşılıqlı sadədir. Ardıcıl gələn cüt ədədlər qarşılıqlı sadə deyil amma. Ümumiyyətlə, bütün cüt ədədlər qarşılıqlı sadə deyil bir-birlərinə. Çünki hər ikisinin böləni var ki, 2. Təbii ki, 2, 2-nin özü də elə qarşılıqlı, heç bir ədədlər qarşılıqlı sadədir. Heç bir cüt ədədlər qarşılıqlı sadə deyil. Sonra 1 istənilən ədədlə qarşılıqlı sadədir. Yəni, siz 1 və 100 kimi qarşılıqlı sadə ədədlər yaza bilərsiniz. Yəni, 1 və 8, 1 və 10, 1 və 100 qarşılıqlı sadədir. Sonra indi keçirik ən maraqlı olan, ən böyük ortaq bölən və yaxud da ən kiçik ortaq bölünən dərsə. Yəni, əbob və əkoba. İlk növbədə əbobdan danışaq. Əbob. Bu necədir? Açılışı ən böyük ortaq bölən. A və B natural ədədləri, yəni əbobun tərifini deyirəm, hər hansısa 2 A və B natural ədədləri verilib. Hər ikisinin bölündüyü ən böyük natural ədədi A və B-nin ən böyük ortaq böləni deyilir və əbob A, B kimi yazılır. Əbobu tapmaq, nə cür tapırıq? İlk növbədə A və B ədədləri, yəni verilən ədədlər sadə vuruqlara ayrılıb qüvvət kimi göstərilir. Sonra ortaq olan vuruqlardan qüvvəti kiçik olanlar seçilir. İndi bunu misal üzərində göstərəcəm, belə sadəcə tərifindeyim. Qüvvəti kiçik olanlar seçilir və onların hasilini tapılır. Məsələn, yazıram ki, əbob, deməli, yazaq məsələn, 70 və 100 olsun. İndi 70-i vuruqlarına ayıram, sadə vuruqlarına necə ki düz xətlə, 2, sonra 5, deməli, 7. 100-ü də ayırırıq. Sadə vuruqlarına 2, vur 2, vur 5, vur 5. İndi 100, burada hamısının üzəri 1-dir. Burada yazaq 2 üstü 2, vur 5 üstü 2. Baxın, burada biz əbobu tapdıqda indi nə edirik? Əbob tapırıq. İndi burada bir sizə ipucu deyəcəm. Yəni, onu görən kimi artıq sizin işiniz asanlaşacaq. Yəni, həmişə görəndə yadınıza düşəcək. İndi bu ədədlərin əbobunu yazdıqda biz... Deməli, ortaq olanlardan ən aşağı üstlüsünü götürəcək. Yəni, 2 üstü 1, baxın, ortaq olanlar və 5-dən 5 üstü 1-i götürəcək. Yəni, yazırıq 2 vurulsun, yəni 2 üstü 1 vurulsun, 5 üstü 1, 1-2 1-lər yazılır. Beləcə 10. Bunu bu cür də yazmaq olar. Başqa cür deyək, məsələn, 70-i necə ki ayırdıq sütun şəklində. 2, 5, 7 və 100-ü ayırdıq 2, 2, 5, 5. İndi burada, baxın, 2-yə tay 2-dir. Yəni, bu 2-dən 1-idir. Bir də, bir dəqiqə. Yəni, bu 2-ni bu 2-lə cütləşdiririk. Bu 5-i isə bunda. Ancaq yerdə qalanlar gördüyünüz kimi boşda qalmış olur. Yəni, baxın, bunlar... Yox, bunun ikisini yox. Artıq, baxın, bunlar boşda qalır. Yəni, burada olur 2 və 5 onda. Ən sadə sulu göstərdiyimiz kimidir bu haldadır. Daha sonra bu dərəbə aşağımızı təmizləyək. Bunlar bizə hələ ki, lazım deyil. Bu, əbobun tapılmasıdır. Bəs əkobu tapdıqda nə edirik? Əkob nədir? İlk öncə onu deyək. Verilən ədədlərin... Hər ikisinə bölünən ən kiçik natural ədədə A və B-nin ən kiçik ortaq bölünəni deyilir. Yəni ki, əbob dedikdə və daha düzü bu yazaq onda ümumi əkob
İndi hər ikisinə uyğun bir dənə qayda var, onu deyəcəm. Sizə o hissə tapmağınızda köməkli olacaq. A, B. İndi əkobunu tapsaq, yenə eyni ədədləri götürək. 70 və 100. Əkobda isə yenə də bu sadə vuruqların şəklində ayrılışını yazsaq. Eynidir, yenidən yazmayacağım. Bu zaman eyni olanların, yəni ortaq olanların ən üstlü qüvvətin, ən böyük qüvvətli, ən böyük qüvvəti olanı, məsələn 5-dir. 5-in də burada 1-dir, burada 2-dir. 2-ni götürürük. 2 üstlü, 5 üstlü 2-ni götürürük. Burada 2 üstlü 1-dir, burada 2 üstlü 2-dir. 2 üstlü 2-ni götürürük və ortaq olmayanlar, hansı ki ortaq deyil, məsələn 7 ortaq deyil, onu da yazırıq. Yəni olur 2 üstü 2, vurulsun 5 üstü 2, vurulsun 7. Yəni burada diqqət eləməli olduğumuz, baxın burada da 2 var. Baxın burada da 2 var. Burada da 2 və 5 var. Burada da 2 və 5 var. Ancaq biz buradakı 2 və 5-in üstü 1 olduğuna görə onları götürmürük. 2 və 5 üstü 2-ni götürürük. Yəni hamısını yazmayın ki, 2 üstü 1-i də yazaq, 2 üstü 2-ni də yazaq, 5 üstü 1, 5 üstü 2-ni də yazaq. Yox. Deyək, bunu da qaydasına deyək. Deməli, sadə vuruqlara ayırırıq ədədləri, qüvvət şəklində göstəririk. Bütün sadə vuruqlardan qüvvəti böyük olanlar seçirik və ortaq olmayanlardan yazılır. Məsələn, burada əlavə bir 3-də olsaydı, 3-ü də yazacaqdıq. Burada da 3-ü də yazacaqdıq. Məsələn, 300 olsaydı. Bunu dedik. İndi bunu demək istəyirəm. Əbub, əkob, rahat da tapılması üçün. Baxın, burada yazıb ki, deməli, əbub. Əbub nədir? Ən böyük. Böyük. Böyük dedikdə, biz burada kiçik ədəd axtarırıq. Axtardığımız ədəd kiçik ədəddir. Yəni, A və B-dən kiçik olan. Həqiqətən də baxın. Yəni, bunda cavabını yazım. Deməli, olacaq 700. Baxın, biz burada əbobda böyük sözü var, ancaq biz kiçik ədəd axtarırıq. Yəni, 70 və 100-dən 10 tapdığımız əbobumuz, əbobu 10-dur. Əbob 10, yəni 70-dən də 100-dən də kiçik ədəddir. Əkobda isə burada kiçik sözü var, kiçik. Ancaq biz axtardığımız ədəd böyük ədəddir. Yəni, həm 70-dən, yəni həm A-dan, həm də B-dən böyük olan ədədi axtarırıq. Bu sizə yəni kömək olar. Yəni onda sadə vuruqlarına ayıranda əbob deyirsə, mümkün qədər daraldırıq çərçivəni ki, kiçik ədəd alaq. Vuruqlarından kiçik ədəd alaq. Ona görə sadəcə və sadəcə ortaq olanlar götürülür. Əkob dedikdə isə deməli kiçik ədəd, kiçik deyir əkob. Ancaq biz böyük ədəd axtarırıq ki, elə daha geniş götürək ki, verilən ədədlərdən böyük bir ədəd almış olur. Sonra bunu da dedik. İndi bir neçə qaydalar var əkob və əvokla bağlı. Onları da deyək. Ardıcıl gələn iki ədədin, iki cüt ədədin əbobu 2-yə bərabərdir. Yəni, məsələn, bizə desə ki, əbob, ardıcıl cüt ədədlərdən danışıram, 70 və 72. Bunun əbobu avtomatik deyir ki, 1-dir. Sonra qarşılıqlı sadə ədədlərin əbobu 1-ə bərabərdir. Əgər A və B qarşılıqlı sadədirsə, əbob AB 1-ə bərabərdir. Əkob AB isə A vur B-yə bərabərdir. Sonra, yəni bunları bilməliyik mütləq. Bunları bilməyimiz bizə həmişə kömək olacaq. Sonra A ədədi əgər A ədədi B-nin belə deyək, A ədədi B-yə bölünürsə, yəni B ədədi A-nın bölənidirsə, A bölünsün B-dirsə, burada əkob, əbobu yazaq birinci, əbob AB bərabərdir B-yə. Yəni, baxın, məsələn, 40 bölünsün 4-dür. Bunların əbobu 40-la 4-ün əbobu 4-ə bərabərdir, yəni kiçik olana bərabərdir. Əkobu isə, biz necə dedik, kiçik olmana baxmayaraq, böyük ədəd axtardıq. A və B-nin artıq böyük olana, yəni A-ya bərabərdir. Yəni, burada da, onların əkobu da 40-a bərabərdir, böyük olana bərabər olacaq. Sonra bir neçə qaydalarımız var, onlar da deyək. Bir də burada əsas bizə lazımdır. Məsələn, əbob
70 və 100. Bunu disturu var, ancaq misal üzərində göstərirəm ki, rahat olsun. Biz 70 və 100-ün əbobunu tapanda daha rahat olunur. Necə tapırıq? Baxın, bu 70-i mən 70 vur 10 yaza bilərəm. Bəli. Onu da 10 vur 10 yaza bilərik. Yəni, burdan ortaq vuruq kimi belə deyək də, onu çıxarda bilərik. Ona görə yazıram ki, 10 vurulsun əbob 7 və 10. Buradakı, məsələn, bunları da çıxardıq. Bir dəqiqə. Onları çıxardıq. Sonra artıq biz bilirik ki, 7 və 10 əbob, 7 və 10 qarşılıqlı sadədə olduğu üçün əbobu 1-ə bərabərdir. Yuxarıda qaydanı demişdik. Bu zaman 10 vur 1 bərabərdir 10-a. Baxın, həqiqətən də biz bunun əbobunu burada 10 tapmışdıq. Əkobda da eyni qaydadır, eyni qayda ödənir. Və bir neçə düsturlar var ki, bunları sizə göndərəcəm. Yəni, onlayn dərsimizdə hər birini düsturlar göndərəcəm. Onları qeyd alarsınız. Və hə, bir də onu deyim, qarşılıqlı, ortaq olmayan sadə vuruqların hasili S ilə işarə olunur. S, ortaq olmayan sadə vuruqlar, vuruqların hasili. Nədir bu? Baxın, biz burada 70 ilə 100-ü ayırmışdıq. Baxın, buradan danışıram. Burada baxın, ikilər ortaqlardır. 2-dən biri buradadır, biri buradadır, ortaqdır. 5-dən biri buradadır, biri buradadır. Bunlar ortaqdır. Yerdə nə qaldı? 7, bu digər 2, bu da digər 5. Bunlar ortaq deyirlər. Deməli, bu 70 və 100-ün S-si, yəni ortaq olmayan sadə vuruqların hasili 7 vur 2 vur 5-dir, yəni 70-dir. Biz bunu da bəzi düsturlarda işlədəcəyik. Hansı ki, əkob bölünsün, əkob AB bölünsün, əbob AB bərabərdir S-yə. Yaxda əbob AB bərabərdir A vur B bölünsün S kök altında yazılışının. Belə, bu dərsimiz demək olar bu qədər. Yəni, natural ədədlər nə qədər sadə görünsə də, sadə ədəd kimi sadə dərs kimi görünsə də, natural ədədlər dərsi çox genişdir və demək olar hər bir hissəsi tək-tək başa düşünməli mövzudur. Niyyətdə qalan başqa heç bir şey demək olar ki, olmadı. Artıq testləri yazdıqda biz dərsi tam mənimsəyəcəyik. Hər birinizə uğurlar.